Rusiya ordusunda xidmət edən azərbaycanlı zabit çayda boğularaq həlak olub. Kanal 13 unikal.org-a istinadən xəbər verir ki, bədbəxt hadisə iyul ayının 18-i Rusiya Federasiyasının Cənubi Saxalin vilayətində baş verib. Belə ki, Rusiya Silahlı Qüvvələrinin baş leytenantı 1997-ci il təvəllüdlü İlkin Rövşənoğlu Həsanov zabit yoldaşları ilə çayda çimərkən güclü axına düşür və özünü xilas edə bilmir. Onun nəşi dalğıcılar tərəfindən bir gün sonra tapılaraq tibbi ekspertizaya təhvil verilib. Həlak olan zabitin cənazəsinin yaxın günlərdə Azərbaycana gətiriləcəyi və ata yurdu Masallı rayonunda dəfn ediləcəyi qohumları tərəfindən bildirilib. Xatırladaq ki, İlkin Həsanov Rusiyada doğulub. O, ali hərbi təhsilini Moskvada aldıqdan sonra Rusiya Silahlı Qüvvələrinin sıralarında xidmətə başlayıb.